Deməli, bütün əşyalar qalır. Kondensator, televizor, bir də uşağın yatağı çıx qalmır da elə bil. Deməli, bax burdan girdik, gəlin proyektlə tanış olaq. Baba. Bax burdan girdik. Burdan girdik. Girdik içəri. Bax burada hamam tualetidir. Tam təchizat. Paket kupçadır, 48 min manatlı qiymət sondur. Bax girdik burada, mətbəx studio. Bax qalır. Bax xaladelnikidir. Paltar yuyanıdır, mətbəx mebeldir, qalır. Gəldik bura. Bu da qalır, bax. O belə. O şadaşdır, raşotkaları falan qaydasında. Bir dənə bu uşağın götürüləcək. Bax burada radiator nə qədər qaydasında. İnterneti nə qədər hamısı qaydasında. Televizor götürüləcək. Burada bir otaqdır. Burada da bax, bir dənə yataq otağıdır. Gəlin gedək həyətinə. Dəhşət evdir, hörmətli izləyicilər. Yəni bu qiymətə bugünkü gün ev tapmaq çətin məsələdir. Bu boyda həyətlə. Bax, gəldik bura. Burada kombisi. Belə burada. Qış 8000 manata. Burada digər evlərlə arasında məsafədə. 48 min manatdır. Qiymət sondur. Bax belə.